Avropa Şurası Parlament Assambleyasının prezidenti Tedros Roussopoulos Azərbaycanın Avropa Şurasının işgəncələr əleyhinə komitəsi ilə əməkdaşlıqdan imtina etməsi ilə bağlı təəssüfünü ifadə edib və Azərbaycan hakimiyyətini qurumla əlaqəni bərpa etməyə çağırıb. Roussopoulosun həmçinin işgəncələr əleyhinə komitəsinin Azərbaycana 2022-ci ildə xüsusi səfəri ilə bağlı hazırladığı hesabatın nəticələri barədə narahatlıq ifadə edib. Belə ki, Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü maddəsinin demokratik cəmiyyətlərin ən fundamental dəyərlərindən birini təsbit etdiyini deyən AŞPA prezidenti işgəncənin, qeyri-insani və ləyaqəti alçaldan rəftarın və ya cəzanın qadağan edilməsinin mütləq olduğunu, bununla bağlı geri addıma heç vaxt yol verilməməli olduğunu vurğulayıb. O deyib ki, mən Azərbaycan hakimiyyətini öz qərarlarına yenidən baxmağa və GPT ilə əməkdaşlığı və konstruktiv dialoqu bərpa etməyə çağırıram. Bu, təkcə Avropa Şurası ilə ümumi münasibətlərin yaxşılaşmasına kömək etməyəcək həm də Azərbaycan vətəndaşlarının fundamental maraqlarına xidmət edəcək deyə o vurğulayıb.